Salam əziz şagirdlər, hörmətli Binokul kanalı izləyiciləri. Bildiyiniz kimi Dövlət İmtahan Mərkəzi Təhsil Naziri ilə birlikdə bəzi rayonlarda 9-cu siniflərin atistat imtahanının ikinci mərhələsi üzrə monitorinqlər keçirmişdir. Mən də bu monitorinq sualları riyaziyyata uyğun sualların sizlə paylaşmaq istedim ki, çünki bu suallara baxmaq, bu sınağı işlemek çok önemlidir. Çünki həm şagird 9-cu sinif riyaziyyat 2-ci mərhələ imtihanının suallarının çətinlik dərəcəsiylə xəbəri olur. Eyni zamanda hər bir sınaq təkrar deməkdir, bilik kazanmaq deməkdir. Buyurun, indi 1-ci test tapışırığına baxaq. Mən çevrə verilib. Çevreni çekirəm. O çevrenin mərkəzi. A, O, böyle C, D. Mən O bıcağı verilib 100 dərəcə. Bildiğiniz kimi A, O, C bıcağı mərkəzi bıcaqdır. Mərkəzi bıcağın dərəcə ölçüsü onun söykəndi göğsünün dərəcə ölçüsünə bərabərdir. Yəni o bıcağı 100 dərəcədirsə ABC göğsü də ABC göğsü də 100 dərəcədir. Çevrə 360 dərəcə olduğundan onda ANC göğsü bərabərdir 360 dərəcə çıxılsın 100 dərəcə. Yəni 260 dərəcə olar. Amma bizdən soruşurlar B bıcağını. B bıcağı ANC göğsünə söykənin daxili çəkilmiş bıcaqdır. Onda daxili çəkilmiş bıcaq söykəndi göğsün dərəcə ölçüsünün yarısına bərabər olur. Bərabərdir 130 dərəcə. Bu test tapışının cavabı 130 dərəcədir. Mən ikinci sual, iki dənə funksiya verilib, y bölü 6 bölünsün x və y bərabər x çıxılsın 1. Funksiyanın kəsmə nöqtəsinin koordinatlarını tap deyir. Həmişə deyir ki, funksiyaların kəsmə nöqtəsinin koordinatlarını tap deyirsə, ona tənliklər sistemi kimi baxmaqla. Və ya şagirdlərimiz deyir ki, y bərabər yazılıbsa, yəni sol tərəflər bərabərsə, onda sağ tərəflər də bərabər. Elə də düşünmək olar, amma çox vaxt hər ikisi y bərabər yazılmaz. Ona görə tənliklər sistemi kimi baxmaq lazım. Bunu da biz x fərqlidir 0 qəbul edib, hər tərəfi x-a vursaq, 6 bərabər x kvadratı çıxılsın x və x kvadratı çıxılsın x çıxılsın 6 bərabər. Bu da çevrilmiş kvadrat tənlikdir. Viyet teoreminə görə kökləri x1 bərabərdir mənfi 2 və x2 bərabərdir 3. Niyə? Hasili mənfi 6-nı verir, cəmi də müsbət 1-i. Yəni, mən viyet teoreminə ətraflı izahat vermək istəmirəm. Test tapışırıq izahını verirəm. Mən x-ları tapandan sonra gətirib y bərabər x çıxılsın 1-də. Y1 bərabər x1 mənfi 2 olduqda mənfi 3. Y2 də bərabərdir 3 çıxılsın 1 bərabər 2. Yəni, koordinatlar mənfi 2, mənfi 3 və 3, 2. 3 nömrəli test tapışın sual belə qoyulub. Ölçüləri 3 üstü 3-də 1, 9 üstü 3-də 1 və 27 üstü 3-də 1 santimetr olan düzcahlı polipipedin həcmini hesablayın. Düzcahlı polipipedin həcmi düzlərinin biri A, B, C, yəni 3 nə xətti ölçüsünün hasına bərabərdir. Yerinə yazırıq 3 üstü 3-də 1, burusun 9 üstü 3-də 1, burusun 27 üstü 3-də 1. Bu tip hesablamaları eləyəndə bilirik ki, əsasları eyniləşdirməliyik. 9 3-ün kvadratı olduğundan yazma olur 3 3-də 2 27 3-ün kubu olduğundan 3-ü 3-də 1-ə vuranda 3 olar. Və əsaslar eyni olanda üstlər toplanır.
3 üstü, 3'te 1, 3'te gel, 3'te 2. Bunu kenarda saxladım vurğu. Və bərabərdir. 3 üstü 3, o da 3 olar. Vurulsun 3, cevap 9 olar. Bir test tapışalım. Növbəti test tapışalım. Sual belə qoyulub. Deməli, kvadrat 3 həddidir. Tənliyin köklərinin bərabər olması üçün M-in qiyməti neçə olmalıdır? Bu kvadrat 3 həddi olan tənlik olduğundan köklərinin bərabər olması və ya 2 bərabər kökünün olması üçün deyirik ki, diskriminant bərabər 0 olmalıdır. Diskriminantda B kvadratı çıxılsın, 4AC-dir. 0 həllimeli ihtimali. B-nin yerini mənfi 6 durub, kvadratı 36. A 1, C-də M üstə gəl 1. Bərabər 0, 36 çıxılsın, 4M, 4 bərabər 0. Buradan da 4M bərabərdir 32, M də bərabərdir 8. Demin, M-in 8-ə bərabər qiymətində bu tənliyin kökləri bərabər olacaq. Növbəti testin sual belə qoyulub. Deməli, sahəsi 98 kvadrat santimetr olan düzcağının eni uzunluğunun 50%-ni təşkil edir. Bu düzcağın perimetri neçə santimetrdir? Deməli, sahə 98 kvadrat santimetr, eni uzunluğunun 50%. Deməli, uzunluğu A isa, onda eni 2-də 1 A olacaq. Onun perimetri soruşun. Əvvəlcə sahə düsturunu yazaq. A vurulsun B. A, B-də bizdə 2-də 1 A oldu. Bərabər 98. A kvadratı bərabər 2 vurulsun 98. Yaza bilər 2 vurulsun 2 vurulsun 49. Və buradan da A bərabər 2 vurulsun 7, yəni 14. Onda B-də bərabərdir 2-də 1 A olduğundan o da 7 olur. Bizdən də perimetr soruşur. Düzcağın perimetr düsturu 2 A üstə gəl B 2 A deməli 14-dür, B-də 7 bərabərdir 42 santimetr olacaq. Bu kök daxil olan ifadənin hesablanması tələb olunur. 11 üstə gəl 29 çıxılsın. 9-dan 3 çıxar, 19 çıxılsın, 3 yazırıq. Bərabərdir. 19 çıxılsın, 16, 16-dan da 4 çıxar. çıxılsın 4, 25, 25'den de 5, 11 ile 5, 16, 16'dan da 4. 7 nömrəli test tapışığında funksiya verib y bərabərdir kvadrat kökdə x. Deyir, aşağıdakilərdən hansı bu funksiyaya ait deyil, yəni bu funksiyanın grafikinə ait deyil. Burada bir variantı götürmüşəm mən ixtiyari, məsələn orada yazıb 49, 49, 7. Nə deməkdir? Absisi, yəni x 49, y 7. İndi biz x-in yerinə 49 yazanda bilirik ki, buradan 7 çıxır. Niyə? 49, 7-nin kvadratı olduğu üçün. Mən x 49 olanda y 7 oldu. Amma C variantında yazıb ki, x 2 olanda y 4 olur. Bu yanlış. Çünki orada 4 bərabərdir, kvadrat kökdə 2 ola bilməz. Mən doğru cavab 7-ci testin C variantı. 8 nömrəli test tapışığında paralelogram verilib. Çəkmişəm ABCD paralelogramı. Verilir, tərəfləri 8 və 10 santimetrdir. Paralelogram böyük hündürlüyü 15 santimetr olarsa, böyük hündürlük həmişə kiçik tərəfə çəkilmiş olur. O da 15 santimetr verilib. Kiçik hündürlük neçə santimetr? Kiçik hündürlük böyük tərəfə çəkilmiş hündürlük.
Poligram üçün belə düstur bilirsiniz. A, H, A bərabər B, H, B. Yəni poligramın sahə düsturlarını bərabərləşdiririk. Burada B, H, 2-ni soruşur bizdən. Tərəf bura BC 10-sa AD de 10-dur. 10 vurulsun B, H, 2 bərabərdir. 8 vurulsun 15. Buradan da B, H, 2 bərabərdir 12 santimetr olar. Bu test tapışının cevabı deməli 12. 9 nömrəli test tapışında CB bölünsün KM bərabərdir 5 bölünsün 8 və CB bərabərdir 15 olarsa KM parçasının uzunluğu soruşulur. Bunu biz yaza bilirik. CB 15'dir. 15 bölünsün KM bərabərdir. Belə yazmasaydık da olardı. İndi bu tənasib uşaqlar daha yaxşı görür deyəni yani belə çarpaz vururuq. Buradan da KM bərabərdir 8 vurulsun 15 bölünsün 5. 5 ilə 15 ixtisarı 3 qalar 3 ilə 8 vuranda 24 santimetr olacaq. Yəni sual belə qoyulub. A nöqtəsi koordinatları A 4 2y çıxılsın x çıxılsın 6 düz xəttin üzərindədirsə A'nı tapın. Və burada absis x A'dır. Y de 4. 2 vurulsun 4 çıxılsın A çıxılsın 6 bərabərdir 0. 8, 2 mənfi A bərabər mənfi 2 A da bərabərdir 2 olacaq. Test tapışırıldı. Sual belə qoyulub. Deməli, üçgənin tərəfləri 4, 6, 8 olarsa, təpə nöqtələri bu üçgənin orta nöqtə tərəflərinin orta nöqtələrində olan üçgənin perimetrini soruşur. Siz de bilməlisiniz ki, bunlar təpə nöqtələri tərəflərinin orta nöqtələri isə, onda bu üçbucağın tərəfləri orta xəttlər. Ona görə də onun perimetrini küçük P'nə işarələsək, büyük üçgənin perimetrini yarısına bərabər olur. Niyə? Hər bir uyğun tərəf yarısına bərabər olduğu üçün. 4, 6, 10, 18 bölünsün 2 bərabərdir 9 olar. Bu tənlikdən x-in tapılması tələb olunur. Yazırıq x çıxılsın 1-in kubu bərabər mənfi 3-ü sağa keçirsək 5 üstə gəl 3 o da bərabər 8. 8 də 2-nin kubu olduğundan əgər bərabərlikdə üstlər bərabərdirsə onda əsaslar da bərabər olmalıdır. Yəni buradan yaza bilirik x çıxılsın 1 bərabər 2 yəni x bərabərdir 3. Yəni cavabı deməli 3 oldu. Bu test tapşırığı da tənlikdir. Buradan da x-in tapılması tələb olunur. Kökdən azad olmaq üçün kökün dərəcəsi neçədirsə, bərabərin hər iki tərəfi həmin dərəcə qüvvətə yüksəltmək lazım. Kökün dərəcəsi 4 olduğundan, bərabərin hər iki tərəfi 4-cü dərəcədən qüvvətə yüksəldir, bərabərin əsas xassəsinə görə. Onda kök gedər, bərabər 16, 3x bərabər 18, x bərabər 18 bölünsün 3, yəni hesabın cavabı olar 6. Şəkil görürsünüz, burada deməli iki kəsişən vətər verilib. Burada iki kəsişən vətərin xassəsini tətbiq edəcəyik biz. Necədir? DK vurulsun KC bərabər AK vurulsun KB. DK bizə verilib 12. KC-ni soruşur bizdən. Bərabərdir 8 vurulsun 9. KC də bərabərdir 72 bölünsün 12.
KC'de beraberdir 6. Bizden de KC'nin tapılması talep olunurdu. İfadənin qiymətinin hesablanması tələb olunur. Mənfi ədədin tək dərəcədən qüvvəti müsbətdir, yəni mənfi 2-nin kvadratı 4 eləyər. Amma mənfi 1 tək dərəcədən qüvvəti mənfidir, eyni zamanda mənfi 1-i, 1-i daha doğrusu, neçə dəfə özünə vursan yenə 1 eləyər. Mənfi 1 üstü 11 də mənfi 1 eləyər, onu görə çıxılsın 1 yazırıq. 3-ün kvadratı 9, mənfi 2-nin kubu isə mənfi 8. 1 ve 3 doğru cevap 3 olacak test tapşırığında. Bu test tapşırığının sadeleşmesi talep olunur. Dikkatle fikir verseniz görersiniz ki bu test tapşırıkları derste online köçse de dersler derste elediğiniz veyahut ki repetitor yanına gelen elediğiniz test tapşırıklarının büyük ekseriyetinden daha asan. Məxrəci, ortak məxrəci getirdik, məxrəcdə iki dənə həddi, surətdə isə anı ortak vuruq kimi çıxardı. İndi bunu biz tərsizdə vurmayı getirecek. A, üstə gəl B, bu da B, A, üstə gəl B. Burada A, üstə gəl B'lər ixtisar gedər. Burada kalır A vurulsun B hasili. Növbəti 17 nömrəli test tapşırığına baxaq. Bu test tapşırığında bıçaq əmsalının tapılması tələb olunur. Bıçaq əmsalı nədir? Y bərabərdir KX üstə gəl B-də K bıçaq əmsalıdır. Yəni biz bu düz xətti Y bərabər KX üstə gəl B ümumi şəkildə gətirəcək X-in əmsalı bıçaq əmsalı olacaq. 2y beraber mənfi 5x üstü gəl 1. Her tarafı mənfi 2'ye bölsək, y beraberdir. Müsbət 2'de 5 eləyər, o da 2 tam 10'da 5 deməkdir. Üstü gəl, çıxılsın, 0 tam 10'da 5. Göründü mü, K'nın yerinde 2 tam 10'da 5 dayanır. Deməli, cevabımız 2 tam 10'da 5 olacaq. Yəni, bıçaq əmsalımız 2 tam 10'da 5. Növbəti test tapşırığı üçbucaqların oxşarlığına aiddir. Bilirik ki, iki üçbucaq oxşardırsa, onda onların perimetrlərin, medianların, tən bölənlərin, daxili və xarici çevrənin rayıçların nisbəti, hündürlüklərin nisbəti uyğun tən bölən hamısı oxşarlıq əmsalına bərabər. Yəni uyğun olan perimetrlərin nisbəti oxşarlıq əmsalına bərabərdir. Oxşarlıq əmsalı da çox nəzəri kitablarda K-nan işarə olunur. İndi burada oxşarlıq əmsalı 7-də 2 verilib və böyük üçbucağın perimetri 91 olarsa kiçik üçbucağın perimetrini soruşur. Buradan da P1 bərabərdir 91 bölünsün 2 bölünsün 7. 9'da 7, 1'de 21'de 3, o da beraber 26. Yani küçük üçgen perimetre 26 olur. Bu test tapşırığı berabersizliklere aitti. Sual böyle koyulup berabersizliği ödeyen en büyük tam ədəd. En büyük tam ədəd soruşulur. İndi evvelce kəsir berabersizlik biraz mürəkkəb görünə bilər sizə. Ama indi dikkatle fikir versin, fikrin ne kadar asanlaşacak. 2 çıxılsın kökte 5. Bu mənfədətdir. 2 çıxılsın kökte 5. Haradan bildik? 2'ni biz kvadrat kökte 4 kimi yazsaq, bunun mənfi olduğu açıq məlumdur. Ve kəsrin mənfi olması için surət ve məxrəc müxtəlif işarəli olmalıdır. Burada indi məxrəc mənfidirsə, onda surət müsbət olmalıdır. 1 çıxılsın 2x, büyüktür beraber 0, mənfi 2x, büyüktür beraber mənfi 1, buradan da x işare değişecek, küçüktür beraberdir 2'de 1'den. Yani mənfi sonsuzluqdan 2'de 1'e kimi. Niye işare değişti? Çünkü burada berabersen her iki mənfi 2'ye. Berabersen her iki tarafı mənfi ədədi vurduqda veya böldükdə berabersin işarəsi əksinə dəyişər.
Bu həllər çoxluğunu ödəyən ən böyük tam ədəd də sıfır olacaq. Bu test tapışının cevabı demək sıfır. Çevrə dairə mövzusuna aiddir. Demək bu test tapışığı da. Deyir ki, çevrənin uzunluğu 120 cm'dir. Çevrədə 45 dərəcə mərkəzi bucağa uyğun göbsün uzunluğu neçə cm? Bu AB göbsünün uzunluğu soruşulur. Bilirik, çevrənin uzunluğu düsturu 2pi r'dir. O da bərabər 120 verilib. Buradan da biz pi r bərabər 60 alırıq. Digər tərəfdən göğsün uzunluğu düsturu bilirik. L A B göğsü bərabərdir. Pi R arpa dərəcə bölünsün 180 dərəcə bərabərdir. Pi R tapdıq 60. Arpa dərəcə 45-dir. Da 180. 180 ilə 60 ixtisar getdi. Da 15 santimetr. Növbəti test tapşırığına baxaq. Bu test tapşırığı çevre daire mövzusuna aiddir. Deməli AB vətəri və çevrənin mərkəzi O nöqtəsini görürsünüz şəkildə. AB vətərinin uzunluğu 30 santimetrdir. Çevrənin radiusu isə 17 santimetr olarsa O nöqtəsindən AB vətərinə qədər ən qısa məsafəni soruşur. AB vətərinə qədər ən qısa məsafəyə nöqtədən parçaya düz xətt məsafə deyirsə, orada perpendikulərin uzunluğundan gedirsə, ən qısa məsafə və ya qədər məsafə soruşursa, perpendikulərin uzunluğu. Demək, bizdən buranı soruşur. Digər tərəfdən bizə radius verilib. Burada O nöqtəsi A-na birləşsə, bu radiusdur, bu da 17 verilib. 17 cm. AB vətərinin uzunluğu 30 cm-dir. Əgər biz bu çəkdiyimiz perpendikuləri uzatsaq, bu bir C hərfi yazaq, OC də radius olacaq. Radius deməli vətərə perpendikulərdir. Əgər radius və ya diametr vətərə perpendikulərsə, həmin vətər iki bərabər hissəyə bölür. AB 30 olduğundan deməli 15-15 olaraq iki bərabər hissəyə böləcək. İndi biz bir dənə düzbucaqlı üçgən aldıq burada, bura H hərfi yazaq. OHA düzbucaqlı üçgən. OH ile AH katetlerdi, OA hipotenuz. Biz buradan deməli OH katetini tapmalıyıq. Onda Pifagor teoreminden OH beraber kök altında 17'nin kvadratı çıxılsın 15'in kvadratı. Əslində Pifagor ədədlərinə görə, Pifagor ədədləri nə deməkdir? Pifagor teoremini ödəyən ədədlər. Ona görə bir şifahi də tapa bilər. 17-15 isə onda OH 8 olmalıdır. Öndüməli. Digər tərəfdən də 289 çıxırsa 225 64 deyil. 64-dən də 8 çıxar. Deməli cavabımız 8 santimetr olacaq. Modul daxilə ifadənin hesablanması tələb olunur. Burada modun tərifini tətbiq eləməliyik. Görür ki, modun daxilində kökdə 2 çıxırsa 2 mənfi ədəddir. Çünki 2-ni kök altına salsaq 4 olar. Ona görə mənfi olduğundan modun tərifinə görə, modun daxil ifadə mənfidirsə, modlatan da qarşısına mənfi veririk. Və ya deyirik ki, iki dənə hədsə yerlərini dəyişdiririk. Bu isə müsbət olduğundan, kökdə 2 üstə gəlib, olduğu kimi qalır yenə modun tərifinə görə. Kökdə 2-lər getdi, cavab olacaq bu test tapışının 3. Növbəti test tapışının sualı belədir. Çevrə xaricində çəkilmiş 4 bucağının 3 tərəfinin uzunluğu 4, 6 və 7 santimetr olarsa, bu 4 bucağının perimetri ən çox neçə santimetr olar? Burada nəyi bilməliyik biz? Əgər çevrənin xaricində 4 bucaqlı, yəni 4 bucaqlının dolayısıyla daxilində çevrə çəkilibsə, onda o 4 bucaqlının qarşı tərəflərinin cəmi bərabər olmalıdır. Yəni, bu BC ilə AD-nin cəmi, AB ilə CD-nin cəminə bərabər olmalıdır. Bu trapesiya oxşar kimi görünə bilər, trapesiyadan getmir söhbət, ixtiyari qabarıq 4 bucaqlıdan gedir söhbət. Deməli, bunun perimetrinin ən böyük olması üçün onda qarşı tərəflərinin biz uzunluqları böyük olanları qoymalıyıq.
Mən bura 6, bura 7 yazsaq. Bura 4 olsa, çünki 6 üstə gəl. 7 bərabərdir. 4 üstə gəl. D, C olmalıdır. Niyə? Eğer daxilinə çevre çekilibsə dedik ki, 13, 4, beraber 9. Daxilinə çevre, karşı tərəflərin cəmi beraber olmalı. Perimetri en çok neçə santimetre? Buradan perimetri tapırıq. Karşı tərəf 13, 13. Evet, 4 tərəfin cəmi oldu 26. Mən bu test tapışının cevabı 26 olacaq. Kvadrat tənliklere aid olacak. Düzdür, rasional tənliklerdir. Ama indi kvadrat tənliği gelecek. İndi görürsünüz. Mən burada görür ki, bazı şagirdlerimiz tənasüb kimi çarpaz vurup həllimi istəyir bu testler. Ama ben böyle eləyəcəm. Bərabərdir. Məxrəcdə bir nə x'in yerini değişmek için karşısına mənfi vermek lazımdır. O mənfini de surətə verdim. Niye böyle elədiyimi görəcəksiniz. Burada da x minus 1, burada da x minus 1. Yəni, məxrəclər bərabərdir mi? Ortada da bərabərlik olduğundan, məxrəclər bərabərsə, onda burada nəticə, surətlər də bərabər olmalıdır. Buradan da yaza bilərik biz, x kvadratı çıxılsın 5x, üstə gəl 6, bərabər 0. Sualda qoyulub, tənliyin köklərinin cəmi. Düzdür, bunun tənliyin kökləri 2 ilə 3-dür. Ama ona tapmağa ihtiyacı yoxdur. Çünkü V terimi gel, çevirmiş kvadrat tənliyin köklərin cəmi x işarəyle ikinci hədd əmsalına beraber. Ve bu test tapışının cevabı 5 olacak. 2x kvadrat çıxılsın, 5 çıxılsın, beraber 0 tənliyindir. Kökləri x1 ve x2 olarsa bu hasili hesablayın. Riyaziyyatda test alışkanlığı çok önemli. Əzbərçilik olmaz riyaziyyat fənlərdə. O ne demektir tesal? Bak bu misalı gören kim? Burada köklerin hasil, köklerin cemi olduğunu bilirəm, görürəm daha doğrusu. Ve köklerin hasil, köklerin cemi orada viyet teorimi geçerli. Viyet teorimi geçerli olması için kvadrat tənlik çevrilmiş olmalı. Çevrilmiş kvadrat tənlik ne demektir? Birinci hədd əmsalı, yəni x kvadrat əmsalı misbət 1 olmalı. Ona göre bu tənliği her tarafını mən 2'ye bölürəm. X kvadratı çıxılsın 2'də 5, x çıxılsın 2'də 3, beraber 0. Bu tənliyi bir çevirmiş kvadrat tənliyi getirdik. Şimdi bu hasili vurup baxaq görək, x1 vurulsun, x2 çıxılsın, 2, x1 çıxılsın, 2, x2 üstə gəl 4, beraberdir. X1 vurulsun, x2 çıxılsın, 2'ni mötərizə xaricə çıxarsaq, x1 üstə gəl, x2 üstə gəl, 4. İndi fikir verir, viyet teorimi. Köklərin hası yerində də mənfi 2-də 3. Onu mənfi 1 tamında 5-də yaza bilərik. 2. Köklərin cəmi müsbət 2 tamında. Çünki əkşarə ikinci hədd əmsalına bərabərdir. Tamında 5 üstə gəl, 4 bərabərdir. Mənfi 1 tamında 5 5 üstə gəl, 4 bərabərdir. Mənfi 6 tam 10'da 5, mənfi 2 tam 10'da 5 olar bu test tapışımızın cevabı. Mən şəklin tamamını çekmedim orada verilən. Təqribən belə bir şəkil alınır. Sual belə qoyulub, şəkildə 20 eyni kvadratdan ibarət figur təsvir edilmişdir. Bıcaq A, B, C'nin kotangensini tapın. Yəni, kotangens X bərabərdir sual işte. 8-ci sinifte çok kısa məlumat verir, ama trigonometri bilirsiniz ki 10-cu sinifte geçirilir. Burada düz bucaklı üçgen alınır. Bu kateti 5 vahiddi, diğer kateti ise 2 vahiddi. Bize hipotenuz lazım değil, çünkü kotangens tapmak için diyeceğim. Bura A, bura B olsa, düz bucaklı üçgende iti bucağın kotangensi bitişik katetin karşısındaki katetin nispetine beraber. Bitişik katet 2'dir, karşısındaki katet de 5. Deməli, testin cevabı 5'də 2 olacak. 5'də 2 veya 0 tam 10'da 4'də yazabilirim. Bitişik katetin karşısındaki katete nispeti.
Növbəti test tapşırığının sualını oxuyaq. Həcmi 1331 kub metre olan kub şəkilli neft çəni hazırlanmışdır. Bir qutu rəng 22 kvadrat metre sahini rəngləməyə çatarsa, bu çənin çöl tərəfdən tam səthini rəngləmək üçün neçə qutu boya lazımdır? Bu test tapşırığının həllini tapmaq üçün biz əvvəlcə kubun həcm düstünə müraciət eləməliyik. 1331 verilib. Kubun həcm düstü 1331 olunan, 1331 də 11-in kubu da səhv eləmirəmsə, burada dərəcələr bərabər, buradan A bərabər 11. Biz deməli, kubun tərəfini, yəni tilini tapdıq. İndi bütün tam səthini rəngləmək üçün neçə qutu boya lazım olduğunu tapmaq üçün tam səthin sayısını tapmalıdır. Kubun tam səthin sayısı, kubun üzləri kvadrat olduğundan tam səthin sayısı düşür 6A kvadrat. Və S bərabər 6 vurulsun 11-in kvadratı 6 vurulsun 121, o da 6'da 1'in 6, 12, 726 metr kvadratı. Neçə növ qutu lazımını tapmaq üçün 726-nı bölürük 22-yə. Bu da 3, 33 qutu lazımdır. Deməli, cavab 33. 28-ci testin sualını oxuyaq. Bərabər yan uçan daxilə çəkimi çevirə toxunma nöqtəsi ilə yan tərəfi 3 cm, 4 cm parçalara bölür. Üçün perimetri ən çoxu neçə santimetre ola bilər? 3, bura 4 yaza bilər. Bərabər yanlı olduğundan burada 3, burada 4 olur. Buna biz A nöqtəsi, A nöqtəsindən çəkilmiş toxunanlardır. Bura N hərfi yazsaq, bura M yazsaq, AN və AN bərabər olmalıdır. O cümlədən bura üçün də həmin sözlər keçərlidir. Burada 4 olacaq. Onda bu üçgənin perimetri tərəflərin uzunluğu 7, 7 və 8. Bu da 14, o da 8, 22. 29 növrə test sorusu sualı belədir. ABC üçgənində BD tənbələn, AB 12 cm, BC 15, AC 18 cm olarsa DC-nin uzunluğunu tap. Biz X işarələsək, AC 18 olduğundan bura 18 çıxılsın X olar. Bilirik ki, tənbələn üçbucaqda çəkildiyi tərəfi o bir iki tərəf ilə mütənasib hissələrə bölür. Yəni 18 çıxılsın x bölünsün x bərabərdir 12 bölünsün 15. 12 ilə 15 3-ə ixtisar gedər. Burada qalar 5-də 4. Biraz sadələşdirdik. İndi tənasüb kimi baxırıq biz. 4x bərabərdir 5-i 18-ə vuranda 90 çıxılsın 5x. Ləndə 9x bərabər 90, x də bərabərdir 10 santimetr. Yəni, dc bərabər olacaq 10 santimetr. 30 nömrəli test tapşırıq izahını təqdim edəcəm. Çox gözəl test tapşırıqlarıdır. Mən bu qədər gözəl nümunə, yəni, monitorikdə belə gözəl testin tərtib olduğunu hələ görməmişəm. Uzun illərdir dərs keçdiyinə baxmayaraq. Ona görə də bütün dostlarınıza, yəni 9-cu sinif şagirdlərinə xəbərdar edin. Mütləq bu sınağı, yəni monitorikdə təklif olunmuş bu 30 nömrəli test tapşırıqlarını yazsın mütləq və izahlarına baxsanız daha yaxşı olar. Eyni zamanda başqa sinif şagirdləri təbii ki, baxsa önəmlidir, 30 dənə testdir. Hər bir test, bilirsiniz ki, bir nəzəriyyənin təkrarı deməkdir. Və bu, ehtimal nəzəriyyəsinə aiddir. Qutuda qırmızı və yaşıl toplar var. Yaşıl topların sayı qırmızı topların sayından 3 ədəd azdır.
Kırmızı topların sayını x ile işaretlesek, yeşil topların sayı onda olacak. 3 tane az olduğundan x çıksın 3. Ədəd azdır. Təsadüfən götürmüş bir topun kırmızı renkli olması hadisəsinin ehtimalı 0,6 olarsa bu torpada cəmi neçə top var? Ehtimalın klasik tərifinə müraciət edəcək. Deməli, A hadisəsinin ehtimalı bərabərdir M bölünsün N. Sürətdə M sənin üçün əlverişli olan halların sayı, məxricdən nəsə bütün eyni imkanlı halların sayı. Əgər qırmızı, təsadüfən bir topun qırmızı rəngli olması ehtimal 0,6-dırsa, onda bir qırmızı topuna ehtimalını tapmalıyıq. X qırmızıların sayı, X üstə gəl, X çıxılsın üstə bütün topların sayı, bərabər 0,6, bunu deyəcək 10,6, İxtisar ise 2'ye, 5'de 3. Bu da tənasib kimi baksaq, əvvəlcə istəyirsə sadeləşdirək biraz da. X, X, 2, X çıxılsın 3 bərabərdir. 5'de 3. Buradan da 6, X çıxılsın 9 bərabərdir. 5, X, X de bərabər 9. Bu qırmızı topların sayı, qırmızı. Yaşıl topların sayı isə 9 çıxılsın 3 bərabər 6. Onda cəmi olacaq 9 üstə gəl 6 bərabərdir 15 top. İzlədiyinizə görə təşəkkür edirəm. Özünüzə yaxşı baxın. Abunə olmağı, fikirlərinizi bildirməyi və abunə artırmağı yaddan çıxartmayın. Nə qədər abunə sayı olsa, nə qədər yorum çox olsa, o qədər müəllim dəhvəslənib, daha maraqlı test tapışan izahını istəyir. Daha çox sınaq paylaşaram. Fizikadan izahlar istəyən abituriyentlər çox güman ki, müəllim niyə fizika testlərini paylaşmır deyəcəksiniz. İnanın ki, vaxtım çox azdır. Online dərslər, online hazırlıqlar, digər məşğələlər və vaxt çatdırmaq çox çətindir. Amma çalışacağım ki, sizə yardım edim. Özünüzə yaxşı baxın. Teşekkür ederim izlediğiniz için.